Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Sizə yenidən xəbərimiz var deyib gəlmişik. Hər vaxtınız xeyir, bir daha dəyərli izləyicilər, sosial yönümlü məsələlər, araşdırma sujetlər, onların şərhi, bol gündəm. Günel Davud və Anar Abbasovla xəbərimiz var efirdədir. Hörmətli tamaşaçılar, öyrəşdiyimiz kimi ənənəni pozmayaq, əvvəlcə anonslara nəzər salıq. Mənə də lazım olan mənə vəsiqədir. Hər şey lazım olan bir şeydir. Qaraçılar, onlar niyə işləmək əvəzinə dilənməyi seçirlər? Azərbaycan gənci niyə gec evlənmək istəyir? Bunu demoqrafik böhran hesab edənlər var. Məcburi dayanmaya görə cərimələnən sürücülərin diqqətinə cərimələr bu halda silinir. Heyvanlara qarşı rəhimsiz davrananlara qanun daha rəhimsiz olacaq. 25 illik su həsrəti nə vaxt bitəcək? Qaynar xəttimizə gələn müraciətinizi ilə. 15-20 ildən artıqdır ki, burada yaşayan buranın sakiniyəm. Biz bura köçən gündən su problemidir bizdə. Təmizlikdən gələn təhlükə, yuyucu vasitələr hansı hallarda sağlamlığa zərər vurur? Gecə yatmağa da qorxuruq biz. Ağzımıza girər, burnumuza girər, qulağımıza da girir. Zaqatala və Balakənə kütləvi böcək hücumu. Məlumatlarınız, bank hesablarınız uğurlana bilər. İctimai yerlərdə açıq Wi-Fi istifadəsi zamanı ehtiyatlı olun. Kifayət qədər bol gündə maraqlı sürətlər var deyə düşünürük Günel. Bəli, bir qədər sonra daha ətraflı məlumatı əldə edəcəksiniz, amma qısa bir xatırlatma edək ki, 010-230-40-40 nömrəli qaynar xəttimizə zəng vurub müraciətlərinizi edə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram ünvanlarına da yaza, səsli və ya video mesaj göndərmək kimi imkanınız var. Hörmətli tamaşaçılar, bilirsiniz ki, verilişimiz interaktivdir. Proqramımızı həmçinin İctimai Televiziyanın YouTube səhifəsindən də izləmək imkanınız var. Xəbərimiz var, İctimai Televiziyanın həm YouTube səhifəsindən canlı yayımlanır. Eyni zamanda biz sizə hər verilişdə ənənəyə uyğun olaraq sual ünvanlayırıq və hər verilişdə artıq siz də öyrəşmisiniz, bilirsiniz, sizə ünvanladığımız sualı siz QR koddan istifadə etməklə səs vermədə iştirak edirsiniz və hər zamanki kimi aktiv olursunuz ənənəyə uyğun olaraq. Bugünün sualı isə belədir. İndiki gənclər niyə gec evlənirlər? Maddi vəziyyətə görə karyera qururlar, subaylıq, sultanlıqdır. Səs vermədə iştirak edə bilərsiniz, hörmətli tamaşaçılar. Proqramımızın sonunda nəticələrlə sizi tanış edəcək və keçid alırıq xəbərlərimizə. Bugün saat 10-dan etibarən Yasamal rayonunda yaşayış binasına təbii qazın verilməsi ilə əlaqədar sosial evlər yaşayış kompleksində təbii qazın verilişində fasilə yaranıb. Bundan başqa Şamaxı rayonunun Şamaxı şəhəri daxili olmaqla bir qəsəbə və 15 kəndinin və Ucar rayonunun 20 kəndinin qaz təchizatında müvəqqəti fasilə yaranıb. Aha, qaz məsələləri ilə bağlı yenə də qeyd edək ki, Günel, hörmətli tamaşaçılarımızın, izləyicilərimizin və ümumiyyətlə Azərbaycan vətəndaşlarına diqqətli olmağı lazımdır. Evdən çıxarkən, evə girərkən qazı xüsusilə yoxlamaq və eyni zamanda evə kənardan havanın gəlməsini də təmin etmək lazımdır ki, qaz sızma təhlükəsi kifayət qədər minimuma ensin və digər xəbərlərə keçirik. Bakı-Sumqayıt yolunda piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Çox təəssüf ki, minik avtomobili yolu keçən qadını vurub, zərbənin təsirindən piyada hadisə yerində ölüb, əraziyə polis əməkdaşları cəlb edilib və avtomobil yoldan götürülüb, ondan dərhal sonra cərmə meydançasına yerləşdirilib. Əldə etdiyimiz məlumata görə avtomobilin sürücüsü hadisə yerindən qaçıb, lakin sonradan sürücü saxlanılıb, hadisə ilə əlaqədar cinayət işi başlanılıb, araşdırma aparılır. Bakının Binəqədi rayonunda isə yanacaq daşıyan maşını aşıb, hadisə Biləcəri qəsəbəsində beynəlxalq avtovağzalın yaxınlığında qeydə alınıb, hərəkətdə olan yanacaq daşıyan yük avtomobili sürücünün sükana nəzarəti itirməsi səbəbindən aşıb və nəticədə avtomobilin çənində olan yanacaq yola dağılıb, əraziyə Fövqəldə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri və Dövlət Yol Polisi əməkdaşları cəlb edilib, yük maşınının yanma təhlükəsinin qarşısı vaxtında alınıb, hadisənin səbəbləri
araşdırılır. Və digər bir xəbərimiz isə ondan ibarətdir ki, hörmətli tamaşaçılar, Bakıda ailəsinin 500 üzvünü qətlə yetirməkdə ittiham olunan Əhməd Əhmədovun məhkəmə prosesi artıq başa çatıb və Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Səbinə Məmmədzadənin sədrliyi etdiyi prosesdə qərar elan olunub. Qərara əsasən Əhməd Əhmədov cəzadan azad edilib. Onun barəsində Maştalı qəsəbəsində yerləşən ixtisaslaşmış psixiatriya xəstəxanasında məcburi müalicə tədbiq ediləcək. Buraxılışımız davam edir, hörmətli tamaşaçılar. Hind, Avropa mənşəli köçəri xalqlardan olan qaraçıların ümumi sayı haqqında dəqiq rəqəmlər göstərilmir. Bunun səbəbi onların daim köçəri həyat tərzi sürməsi və çox ölkədə onların qeydiyyata alınmamasıdır. Onların böyük hissəsi rəsmi sənədi olmadan yaşayır və bu mövzu istər-istəməz bizə Azərbaycandakı qaraçılarla bağlı məsələni gündəmə gətirir. Süjeti izləyək. Onların iş rejimi 24 saatdir. El arasında qaraçı adlananlar bir çox hallarda işləmək əvəzinə dilənməyi seçirlər. Belə görüntülərə tuş gələnlərin çoxu vətəndaşlıq hüququna malik deyil. Onlar cəmiyyətin qayıqlarından kənarda qalırlar. Azərbaycanda yaşayan qaraçı icması bir çox çətinliklərlə düzləşir. Onların əksəriyyəti Azərbaycan vətəndaşı olmadıqları üçün dövlət xidmətlərindən yararlana bilmirlər. Bu, onların gündəlik həyatlarını və sosial inteqrasiyalarını əhəmiyyətli dərəcədə çətinləşdirir. Dövlətin təqdim etdiyi sosial xidmətlər, tibbi yardım, təhsil imkanları kimi resurslar qaraçılar üçün əl çatmazdı. Bu vəziyyət onların sağlamlığına, uşaqlarının təhsilinə və ümumi həyat keyfiyyətinə mənfi təsir göstərir. Məsələn, bir qaraçı ananın övladı xəstələndiyi də onun tibbi yardım alma imkanları ciddi şəkildə məhduddur. Bu isə ailənin maliyyə yükünü artırır və ciddi sağlamlıq problemlərinə yol açır. Təcili və təxirə salınmaz hallar istisna olmaqla digər xidmətlərdən yararlana bilmirlər. Kamera görəndə qaçsalar da illər əvvəl şəxsiyyəti təsdiq edən vəsiqə əldə etmiş birinə axır ki rast gəlirəm. Məsələn, indi məndə vəsiqəm var. Başa düşdün nədir? Yəni vəsiqəsi olmayan həkimə də gedən olmur. Ora gedən olmur. Başa düşdün nədir? Yəni hər şeyə bir vəsiqə lazımdır şeydir. Bildiniz nədir qardaşım? Yəni indi məndə vəsiqə var. İndi olmayan yerdə bəzi yerdə təbii ki ola bilər, bəzi yerdə olmur. Bəzi insanlarda da var. Nəsə məşğul olmur o vəsiqə. Vəsiqə adama lazımdır şeydir. Bildiniz nədir? Yəni çox lazımdır. İşə girmək üçün, onu eləmək üçün, hasan xidmətə, əməsəl adama lazım olan vəsiqədir. Başa düşdü, poli şöbə əməsə gedəndə şöbə edir hələ vəsiqə bir. Başa düşdü, indi vəsiqə olmayan yerdə nə qara bilərsən heç nə. Mən 2 ildir mən vəsiqə çıxartmışam özümə. Bacarmışam, çıxartmışam, əziyyətimlə qazanmışam. Girmə burada 15 manata işləyəm özüm. Nə qara? Mənə də lazım olan mənə vəsiqədir, hər şey lazım olan bir şeydir. Amma hər kəs Ömər kimi deyil, heç yerə aid olmayıb. Köçəri həyat tərzi sürənlərdə vətəndaşlıq statusunun olmaması rəsmi iş yerlərində çalışma imkanını əllərindən alır. Onlar təhsil ala bilmirlər. Bununla bağlı həm yerli icra qurumları, həm də ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin əməkdaşları reydlər keçirir. Qaraçı ailələrinin üstünlük təşkil etdiyi yerlərdə belə hallar müşahidə olunduqda ailələrin sənədlərlə təmin olunması və uşaqların təhsilə cəlb olunması işləri görülür. Amma lazımi sənədləri əldə etməyən və vətəndaşlığı olmayanlara əvvəlcə xəbərdarlıq edilir. Sonra isə inzibati qaydada ölkədən çıxarılır. Bunların içərisində tüfeyli həyatı yaşayanlar da var. Dilənçi, avara və tüfeyli həyat tərzi sürən şəxslər arasında həmçinin narkotik vasitələrdən və psixotrop maddələrdən istifadə edən, oğurluq edən, həmçinin digər cinayət törədən şəxslər aşkarlanır və onlar barəsində də qanunvafiq tədbirlər görülür. Qaraçı icması vətəndaşlıq statusunun olmaması səbəbindən bir sıra çətinliklərlə qarşılaşır. Sosial xidmətlərdən məhrum olmaq, iş imkanlarının azalması onların həyatlarını ağırlaşdırır. Bu problemlərin həlli cəmiyyətin qaraçılara qarşı münasibətini dəyişmək və inteqrasiya prosesini sürətləndirməkdən keçir.
Ümumiyyətlə, vəsiqəsiz necə yaşamaq olar? Yəni, bir insanın şəxsiyyətini təsdiq edən bir sənəd lazımdır. Və həmin insanların özləri ilk növbədə o sənədin mövcud olmağında maraqlı olmalıdır. Çünki artıq süjet çərçivəsində də səsləndi ki, bir sıra imtiyazlar var, hansında ki, vətəndaş istifadə edir. Və vətəndaş o imtiyazlardan istifadə edərək müəyyən mənada işlə təmin olunur. Ona görə də maddi tələbatını özü ödəyə bilir. Və bu baxımdan da bir sıra məsələlər asanlaşır. Amma ancaq mümkünsüz böyle... də deyil. Məsələn, Ömər artıq bir sənəd əldə edib, şəxsiyyət vəsiqəsi var. Bu da çətin proses də deyil. Biz bilən, yəni proses çox asanlıqla tənzimlənir və hər bir vətəndaşın sənədinin olmağı lazımdır. Çünki bütün proseslər ilk növbədə səliqəli sənədlərdən keçir. Günel, biz amma sürətimizi... sənəd anlayışının xəbərləri var. Bəli. Çünki az öncə səndən bir məqamı danışdıq. Dedin, oturmuşduq, yaxınlaşdıq. Bəli, ki, bəli. Süjeti izləyərkən bəli, elə şəxsi təcrübəmi paylaşmaq istəyirəm. Şəhərin belə deyək də görkəmli yerlərindən birində asudə vaxtı əyləşdiyimiz zaman kolleqamızla yanıma yaxınlaşdı. Həmin el arasında qaraçı deyilən insanlardan biri və müəyyən mədada maddi yardım istədi və maddi yardımı nəqd şəklində əvvəlcə verilməsini istədi. Təbii ki, həmin vaxt üzərimizdə maddi yardım olmadığına görə onu edə bilmədik və digər tərəfdən isə bunu eşitdikdə həmin şəxs dərhal bizə dedi ki, siz pulu karta köçürə bilərsiniz. Yəni, bu cür məsələlərdən əgər agahdırlarsa... Kartı zaman, necə əldə edir? Bəli, bəli, kart necə əldə olunub? Bu məsələnin bir tərəfi, digər tərəfdənsə, əgər kartın necə əldə olunmasından agahdırlarsa, o zaman sənədlərin də necə əldə olunmasından yəqin ki, agah olmalıdırlar deyə düşünürük. Bəli. Davam edirik, hörmətli tamaşaçılar və anonslardan da izlədiyiniz kimi digər bir maraqlı mövzumuz gənclərin gec evlənməsi ilə bağlıdır, Anar. Bəli. Son dönəmlərdə bu məsələ çox populyardır. Kim isə qeyd edir ki, müəyyən mənada sosial təminatın daha güclü olmağı lazımdır. Kim isə qeyd edir ki, artıq biz Avropa ölkələrinə yaxınıq, artıq Avropada olan təcrübə də bizə keçir. Ona görə nəyə görə də biz geç evlənməyək. Elə, amma Anar, mən bəli. Düşünürəm ki, problemin birinci səbəbi sosial təminat məsələsidir. Xüsusilə, və tələbat da ola bilər. Və tələbat, bəli. Xüsusilə maddi təminatı az olan ailələrin övladlarında geç evlənmə halları belə deyək ki, müşahidə olunur. İkinci səbəb kimi isə qarşı tərəfin toyla bağlı gözləntilərinin çox yüksək tələbat, bu artıq olmasıdır. Bəli. Nəzərə alsaq ki, bəli. Anar, həmin gün gəlinin görünüşü ortalama bir 10.000 Azərbaycan manatına başa gəlir. O zaman yəni bu gəncləri başa düşmək elə də çətin deyil. Və təbii ki, mövzu ilə bağlı araşdırmamız var. Ayşə Rızaevanın araşdırmasını təqdim edirik. 33 yaşım var, ailəli deyiləm hal-hazırda. Sadəcə olaraq evlənsəm də çətinliyi ilə istəmirəm olsun da, yəni sıxıntı ilə istəmirəm, yəni ki, sabah necə olacaq deyə düşünmüyüm də, istəyirəm rahat olsun. Yəni, ona görə yəqin ki, hələ də cəhd eləməmişəm bu vaxta evlənməyə. Kariyerada hal-hazırda, yəni hal-hazırda fikirləşim başqa bir şey yoxdur. Bəli, artıq əksər Azərbaycan gəncinin evliliklə bağlı düşüncəsi belədir. Bugün təkcə Avropada deyil, həm də ölkəmizdə evlilik yaşının artması müşahidə olunur. Statistik rəqəmlərə görə, ötən il nigaha daxil olan kişilərin orta yaşı 30.2-yə, qadınların isə 25.2-yə yüksəlib. Bu isə bütün dövrlərlə müqayisədə ən yüksək göstərici deməkdir. Mövzudan yola çıxıb ilk olaraq sualımızı paytaxt sakinlərini ünvanladıq. Biz o zaman da yaşayırıq ki, uşaqlar çox sərbəstdirlər, öz düşüncələri var. Ona görə qızlar da, oğlanlar da biraz fikirləşirlər ki, yəni tezdir, bir əlimiz işə çatsın. Yəni işləməyən bir oğlan, yaxud qız ailə qurarsa, onda çox çətinlər olur. Sosial problemlərdir. Məsələn, maddiyyat yoxdur. Neynəməlidir? Ailə nətərsə, ata necə onu saxlasın, ana necə saxlasın, hansı bununla saxlasın? Özümü mənəvi psixoloji olaraq hazır hesab edirəm. Sadəcə dediyim kimi, uyğun bir insan tapmaq lazımdır ki, bir ömür boyu birlikdə yaşayacaqsa. Səbəbi yəni, birinci növbədə məncə maddiyyatdır. Ona görə onu həll eləməyə çalışıram. Mən düşünürəm ki, evlənəndə problemlər daha çox artır. Evlənəcəm mən də əlbəttə ki, amma indi deyil də, yəni kariyera, iş falan qurulandan sonra. Gənclərin evliliklə bağlı eşitdikləri mənfi rəylər, yeni evlənən cütlüklər arasında münaqişələrin çox olması gənclərə evliliyə qarşı qorxudan səbəblərdəndir. Həmçinin qayğı çəkmək istəyinin olmaması da bu sıraya əlavə oluna bilər.
ki, evliliyin gecikməsində psixoloji səbəblərdən onu qeyd edə bilərəm ki, insanların evliliyə qarşı müəyyən fobiyaları olur. Bəzən böyüklər tərəfindən həmin kəslər 35-40 yaşlı kəslər çox qınağa səbəb olur ki, sərbəstlik istəyir, tək yaşamaq istəyir, kiminsə ona müdaxilə etməsini istəmir. Amma biz konsultasiyalarda müşahidə edirik ki, bu adamın rəsmən sevgi ilə bağlı, evlilik ilə bağlı bir travması var. Ya özü problemli bir ailədə böyüyüb, uşaqlıq travmaları var və evliliyə hazır deyil. Hazır deyil və hazırlaşmaq da istəmir. Ekspertlər deyir ki, burada müasir dövrün tələbi də az rol oynamır. Əvvəlki dövrlərdən fərqli olaraq, gənclərin fərqli platformalarda tanışlığı da bu prosesi ləngidən səbəblərdəndir. Əvvəla indi boşanmaların sayı çoxdur. Gənclərin bir çoxu ehtiyat edir, qorxur. Çünki bir evlənlərin bir 50% boşanır. Bu bir təhlükəli bir məsələdir. İnsanların gec evlənməsi, gec evlənəndə uşaqlar da az olur və bu da dediyim kimi xeyli problem yaradır. Uşaq azalanda ordumuzun qüvvəsi də azalacaq, başqa bir istehsalat sahələri də azalacaq, ölkəyə, başqa etnik mənsubiyyətə mənsub olan insanlar axıb gələcək. Nigaha daxil olmada yaş həddinin yüksəlməsinin cəmiyyətdə də müsbət tərəfləri əlbət ki, var. Müsbət tərəfi, gənclərin dünyanı daha yaxşı dərk eləyərək ailə qurması və erkən nigahların sayının azalması, mənfi tərəfi isə gələcəkdə demografik problemlərin olmasıdır. Yanaşmalar təbii ki, fərqli idi. Hətta biri qayıtdı, dedi ki, uyğun olanını tapa bilmirəm. Digər bir səbəb isə burada da sosial şəbəkələr də özünü göstərir. Yəni, müsahiblərimizdən biri də qeyd etdi. Və hörmətli tamaşaçılar, təbii ki, günümüzün də sualı elə bundan bağlıdır ki, indiki gənclər niyə gec evlənirlər? Maddi vəziyyətə görə karyera qururlar, subaylıq, sultanlıqdır. Səs vermədə iştirak edin və buraxılışımızın sonunda təbii ki, nəticələrlə sizi tanış edəcək. Bu arada Anar, sənin də fikrini alacağım. Çünki bəli, bəli, proqramımızın sonunda. Və hörmətli tamaşaçılar, mövzunu studiyamızın qonağı, sosioloq Üzeyir Şəfiyevlə davam etdirəcək. Üzeyir bəy, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Xoş gördük. Üzeyir bəy, sujeti də izlədiniz. Bəli. Fikirlər müxtəlifdir. Sizin fikirlərinizi alaq. Nə ilə bağlıdır? Maddi durumla, məsuliyyətdən mi boyun qaçırırlar? Buyurun, eşitəsiniz. Bilirsiniz, əslində Azərbaycanda gənclərin ümumiyyətlə statistikasında bir emmə dinamikası müşahidə olunur. Məsələn, 10 il əvvəlki statistikanın təhlilində biz görürük ki, Azərbaycanda ölkə əhalisinin saldosunda gənclər təqribən 29-30% təşkil edirdi. Ancaq bugün baxanda statistikaya görürük ki, bu saldo xeyli aşağı düşüb, 21-22% olur ölkə əhalisində gənclərin payı. Bu bir istiqamət. Digər istiqamət ondan ibarət ki, ümumiyyətlə xaricə gedən gənclərin sayında artım dinamikası müşahidə olunur. Təqribən il ərzində 600-dən yuxarı gənc xaricə üst durur. Bu təkcə təhsil məqsədi ilə deyil, başqa məqsədlərlə. Təhsil məqsədi ilə gedənlər bu statistikaya aid deyil. Yəni, biz bunu nəzərə almalıyıq. Yəni, nigah statistikasında gənclərin saldosunun inməsi də məhz bununla həm də müşahidə olunur. Digər mühüm məqam odur ki, gənclər niyə ailə qurmağa meyl edirlər? Bilirsiniz ki, cəmiyyətdə, ümumiyyətlə, cəmiyyətin xarakterində, sosial xarakterində dəyişmələr müşahidə olunur. Biz Sovet dövrünə qədər və Sovet dövründə qəribə bir yanaşma var idi Azərbaycan cəmiyyətində. Belə bir deyim də vardı, xatırlayırsa, tez duranla tez evlənən udar. Belə bir yanaşma vardı. Bəli. Və deyirdilər ki, nə qədər tez evlənsən daha yaxşı olar. Ancaq artıq müstəqillik qazandıqdan sonra, Azərbaycan qlobal dünyaya inteqrasiya olunduqdan sonra dəyərlər dəyişdi, həyat tərzləri dəyişdi. Çünki mədəniyyətlərin dialoqu, həyat tərzlərinin dialoqu baş verdi. Bu gediş-gəlişlə baş verdi. Bir də eyni zamanda seriallarla, filmlərlə bu özünü göstərməyə başladı. Və insanlar başa düşdülər ki, heç də ki, tez evlənmək deyil və daha təminatlı evlənmək, daha arxayın bir ortam yaratmaq, daha dayanıqlı bir ailə qurmaq haqqında düşünməyə başladılar. Bu baxımdan Azərbaycanda gənclər belə bir istiqamət götürdülər. Əvvəlcə təhsil almaq, karyerasını qurmaq, mənzillənmək, sonra ailə həyatı haqqında düşünmək. Və beləliklə də gənclərdə evlənmə yaşı artıq xeyli artmış oldu. Bəli. Digər mühüm məqam ondan ibarətdir ki, misal üçün Asiya ölkələrində, özəlliklə də Yaponiya və Çində maraqlı bir sindrom var, subaylıq sindromu deyilən bir sindrom var. Yəni, gənclər o qədər ki, sosial şəbəkələr üzərindən öz ünsiyyət ehtiyaclarını ödəyirlər, münasibətlər qururlar. Artıq onlar real həyata, deməli, real həyatdan sanki ayrılıblar və öz ehtiyaclarını bu sosial şəbəkələr media üzündən keçəcəklərdilər və bunlarda da evlənmə hətta o səviyyədə aşağı düşüb ki, ölkə hökumətləri düşündürürlər bu problem. Bu baxımdan, mən demirəm, Azərbaycanda da oxşar sindrom var, ancaq Azərbaycan da qlobal dünyanın bir parçasıdır. Bu baxımdan
ehtimal var ki, Azərbaycanda da bu gənclər arasında bu trendlər var. Digər mühüm məqam ondan ibarətdir ki, ümumiyyətlə bizim gənclərimiz, siz bilirsiniz ki, Azərbaycanda boşanma saldosu xeyli yuxarı qalxıb təqribən. Son dönəmlərdə belə. Bəli, elə onu soruşmaq istəyirdim ki, sizcə o boşanma hallarının sayı da təsir edə bilər? Bəli, boşanma hallarının sayı çoxala. Bunu deməzdim. Burada bir çox yanaşı səbəblər var. Saxta boşanmalar da var. Necə saxta evliliklər var, hesabla qurulan ailələr var. Eyni zamanda saxta boşanmalar var. Misal üçün bir xanım xaricdə yaşayış oturum əldə etmək istəyir, xarici vətəndaşa gedir, müvəqqəti olaraq sonra boşanır. Bu da həmin statistikaya yazılır. Bəli. Yaxud da ki, məcburi köçkün xanımdır. Gəlib qeyri-məcburi köçkün bir bəylə ailə qurub, o deməli sabah mənzillənmək istəyir, mənzildə pay almaq istəyəndə həmin boşanır və deməli burada boşanma statistikasına daxildir. Yəni saxta boşanmalar da bu statistikanı bir qədər artırır. Ancaq deməzdim ki, bu statistikada əsas istiqamət budur. Amma bütövlükdə götürəndə digər səbəblər də var. Əlbəttə ki, ümumiyyətlə boşanmaların xarakteri, boşanmaların belə saytlarda, kütləvi informasiya vasitələrində bu şəkildə tirajlanması da gənclərdə bir xof yaradır sanki. Onlarda bir güvənsizlik yaranır, ümid qırıqlığı, xəyal qırıqlığı yaradaram deyə düşünürlər. Bax belə bir ortam da var şübhəsiz ki. Digər mühüm məqam odur ki, ümumiyyətlə təkcə Azərbaycanda yox, qlobal miqyasda insanlar bir eqoist həyata artıq istiqamət götürüblər. Öz kəndi kəndinə yaşamaq, öz həyatlarını yaşamaq, uşaq məsuliyyəti, bəli, uşaqlarla bağlı məsuliyyət götürmək istəmirlər. Eqoist, narsist bir həyat yaşamaq istəyirlər və ailə qayğıları bunları ilgiləndirmir və o qayğının altına çiyin vermək istəmirlər. Ona görə istəyirlər ki, hətta bəzən görsən it götürürlər, pişik götürürlər, saxlayırlar, ancaq uşağa meyil yoxdur. Uşaq, bəli, uşaq yaratmaqla bağlı bunlar dünya, yəni istiqamətləri yoxdur. Yəni bu da var, belə bir trend də var. Ümumiyyətlə qlobal gənclikdə belə bir trend də var. Azərbaycan da şübhəsiz ki, bu gəncliyin tərkib hissəsidir. Bu baxımdan da belə ola bilər. Digər mühüm məqam o ki, siz deyirsiniz ki, sosial məqam. Bəli. Mən ondan razıyam ki, biz çalışmalıyıq ki, ölkəmizdə təbii artımda enmə dinamikası, ləngimə dinamikası, hansı ki 2023-cü ilin statistikasına biz baxanda əvvəlki illə nisbətən təbii artım 15% aşağı düşüb. Yəni bu bizi düşündürməlidir. Çünki təbii artımda enmə dinamikası həm də gənclərin evliliyə meyillənməməsi ilə bağlı da ola bilir. Yəni bu baxımdan biz maraqlı olmalıyıq ki, bu təbii artımı təşviq eləmək üçün gənclərimizin evlilik səbəblərinin sosial əsaslı evlilikdən boyun qaçırma səbəblərini aradan götürək. Demək, gənclərin mənzil məşəhət şəraitinin yaxşılaşdırılması ilə bağlı addımlar atmaq lazımdır. Hərçənd Azərbaycanda güzəştli mənzillər fondu var və gənclərə deməli, yeni ailə quran gənclərə dəstəklər verir. Ancaq bu gənclərin çox məhdud bir kateqoriyasına aiddir. Çox yaxşı olar ki, bu kateqoriyanın genişlənsin və daha başqa gənclər üçün də əlçatar olsun. Mən belə düşünürəm. Üzər müəllim, bir sualım var bu yerdə. Siz qeyd etdiniz ki, əsasən demoqrafik vəziyyəti düzəltmək üçün burada ümumilikdə sosial yönümlü məsələlərin həlli vacibdir. Bunu başa düşdük bu mənada. Bəli. Yəni, başqa spektrsə ondan ibarətdir ki, yəni, sosial yönümlü məsələ həll olundu. Amma başqa tərəflər də var axı. Bəlkə bizim gec düşündüyümüz yaş əslində gec deyil. Sadəcə insanlar şüurlu olaraq o yaşa çatandan sonra müəyyən mənada artıq qərar qəbul edir ki, sizin qeyd etdiyiniz kimi, mən artıq bu məsuliyyətin altına girməyə hazıram və bu baxımdan da həmin yaşda evlənirəm. Bəlkə o həmin yaş tarixi heç gec deyil. Mən əslində gənclərin bu tendensiyasını təqdir edirəm. Çünki əvvəlcə təhsil almaq lazımdır, sonra karyerasını qurmaq, mənzillənmək, sonra ailə qurmaq. Çünki belə olanda artıq ailədə münaqişəli ortam olmur, münaqişəli vəziyyət olmur və eyni zamanda özəlliklə də qızlarımız təhsildən yayınma halları olmur və qızlar da təhsilə əlçatarlıq olur və hətta boşandıqları halda əmək bazarında özünə layiq bir mövqe tuta bilirlər. Ancaq mən onu da fikirləşək ki, evlənmə yaşı artdıqca belə deyək də, fertil yaş dövrü ad deyir və nəsil əmələ gətirmə qabiliyyəti insanlarda zəifləyir. Siz baxırsınız, boşanmaların statistikasının təhlilində görür ki, boşanmalar içərisində daha çox sonsuz ailələr arasında belə bir ifadə var. Yəni, uşaqsız ailələrdə boşanmalar daha çox özünü göstərir. Niyə üçün? Çünki uşaq bilirsiniz ki, cütlükləri bir-birinə bağlayan mənəvi həlqədir. Bu baxımdan da bax, bu statistikada bu xüsusi şəkildə vurgulanır. Amma hesab edirəm ki, bəli, gənclərdə evliliyə marağı artırmaq, ailəyə marağı artırmaq üçün güman edirəm ki, bəzən də olur ki, açıq etiraf edir, kütləvi informasiya vasitələrində, elə televiziyalarda çox məşhur imzalar, subayla sultanlıqdır deyə bir çağırışlar eləyirlər, çox məsuliyyətsizcəsinə bu çağırışlar eləyirlər. Gənclər də onlara qulaq asan gənclər də elə bilir ki, demək bu məşhur adamsa, demək bunun həyatı biz örnək götürə bilərik. Bax, belə bir çağırışlar, negativ çağırışlardır, bu olmamalıdır, çünki bizim üçün ailə
dövlətimiz için ailə strateji bir məsələdir. Yəni genofon məsələsidir, milli təhlükəsizlik məsələsidir. Həm də adət-ənənədən gələn bir şeydir. Bəli, bu günləri demoqrafik bir artım bütün ölkələr üçün prioritetdir. Baxın görün, hətta bəzi ölkələrdə müxtəlif üsullara gedirlər ki, demoqrafik artıma nail olsunlar. Çünki Azərbaycan da elə geosiyasi, deməli, maraqların çarpazlaşdığı bölgədə yerləşir ki, burada hər daim təbii artımda artım dinamikası müşahidə olunmalıdır. Daim ölkə, xalq pasiyonar vəziyyətdə olmalıdır və həmişə ayaqda olmalıdır. Bu baxımdan da biz demoqrafik artıma təşviq etməkdə maraqlı olmalıyıq və gənclərin ailə qurmasında maraqlı olmalıyıq. Çünki yenə qeyd edirəm, bizdə təbii artım heç vaxt olmadığı qədər emmə dinamikasına müşahidə olunur. Azərbaycan xalqı üçün heç vaxt xarakterik olmayıb belə bir vəziyyət. Yəni həm bu təkcə sosial səbəblər bağlı. Artıq təhlükəli siqnallar. Bəli, və sos siqnal çalır. Çünki ölkədə gənclərin sayı azaldıqca, yeni doğulanların sayı azaldıqca ahılların sayı artır. Ahılların sayı da artdıqca o nə deməkdir? O deməkdir ki, əhalinin qocalma prosesi baş verə bilər. Biz əgər son 22 ilin statistikasını təhlil edəndə görərik ki, ölkə əhalisi bu 22 il ərzində 26.4% artıb. Ancaq ahılların sayı 99.40% artıb. Bu nə deməkdir? Beynəlxalq normaya görə, əgər ölkə əhalisi içərisində ahılların çəkisi 7-8% keçirsə, həmin əhali qocalmış əhali sayılır. Azərbaycanda 65 yaşdan yuxarı əhali təqribən 11%-dir. Nə deməkdir? Bu artıq Azərbaycan əhalisinin qocalma siqnalını verir. Düzdür, sual oluna bilər ki, bizdə əhali yaşı axı 70 yaşdır, 65 deyil. Ancaq 65 yaşdan sonra biz pensiya çıxan əhali sayırıq da, düzdürmü? Hətta bəzi ölkələrdə 65 yaş deməli sayılır əhali yaş. Bu baxımdan biz bu ətrafda düşünməli, çünki sabah əmək bazarı için səfərbərliklə bağlı məsələlər ola bilər. Ən əsası odur ki, biz unutmamalıyıq ki, təbii artım aşağı düşdükcə mexaniki artım artır. Mexaniki artım nə deməkdir? Yəni Azərbaycana miqrant axını başlaya bilər. Necə Avropa ölkələrində bunu miqrant ekspansiyası adlandırırlar. Bax, Avropa ölkələr görürsüz də miqrantlara qarşı maksimum çalışırlar ki, olmasın. Və Azərbaycan da belə orta perspektivdə belə təhlükə gözləyə bilər. Təşəkkür edirik sizə. Çox sağ olun. Mən düşünürəm ki, Anar, evin, təhsilin olmağı çox yaxşı bir şeydir. Amma ailə qurmaq üçün düşünürəm ki, bir yaş olmamalıdır da. İnsan özünü haçan ailə qurmağa hazır hiss edirsə, o yaşda da ailə qurmalıdır. Yəni çünki həmin ailədə sağlam övladlar yetişməlidir. Onsuz da həyat boyu istənilən anda gözlənilməz hadisələrlə qarşılaşa bilirik və həmin gözlənilməz hadisələr nəticəsində bəzən bu cür seçim edirik, digər hallarda isə tamamilə fərqli seçim edirik. Elə sükan arxasında olanda da, Günel, avtomobili idarə edərkən istənilən gözlənilməz hadisəyə hazır olmalıyıq. Misal üçün, avtomobilin texniki nasazlıq səbəbindən, xarab olması səbəbindən kimsə, misal üçün, avtomobili idarə edirsə, saxlamaq məcburiyyətində qalır. Çünki halı pisləşib, belə deyək də. Və halı pisləşdiyi zaman bəzən sürücülər, hətta qadağan olunmuş yerlərdə həmin avtomobili saxlamaq məcburiyyətində qalır. Çünki səhhətlərində müəyyən narahatlıq yaranır. Amma bəzən, belə deyək, sürücülər bu kimi hallarda avtomobili qadağan olunmuş yerdə saxlayır və təbii ki, bu zaman cərimələr tətbiq olunur. Bəs bu kimi hallar nəzərə alına bilərmi? Bu və digər sualların cavabı Sərxan Abbasəliyevin hazırladığı sujetdə. Bu nişan dayanma durmanın qadağan olduğunu göstərir. Yəni, bu ərazidə avtomobillərin saxlanmasına icazə yoxdur. Lakin bəzən sürücülər müxtəlif səbəblərdən, məsəl üçün, avtomobilində müəyyən nasazlığın yaranmasına və yaxud da səhhətində yaranan problemdən məcbur olaraq bu ərazidə avtomobilini saxlamalı olur. Lakin buna baxmayaraq həmin sürücülər cərimə edilir. Belə vəziyyətdə cərimələnən sürücülər kifayət qədərdir. Əslində isə qanunvericiliyə görə həmin sürücülər cərimə edilməməlidirlər. Məcburi dayanma edən sürücülər qəza işıqlarını yandırmalı və qəza üçbucağından istifadə etməlidirlər. Amma bəzən bu tələblərə riayət edən sürücülər belə cərimələnirlər. Bax, biz durduğumuz yerdə nasaz o maşın qaynadıb, qızdırır, elə bil, qızdırıb, saxlayıb, cərimə gəlib. İnqilab ərazisində olub, yəni iki dəfə olub hal-hazırda, inqilab ərazisində. Yəni, onu tam denədən inqilab ərazisində olub? İnqilab ərazisində olub ki, saxlamışam, maşın nasaz olub, cərimə gəlib. Yəni, avarini vurmuşam, kapotu açmışam, o ilə, yəni, hətta yol məkdaşları da görüblər, amma ondan, yəni, kamera tutur da, yəni. Bəli, olub, sərnişin düşürtmüşam, onda da cərimə yazıb, 20 manat da gəlib, 80 manat da gəlib, ancaq gəlməməli, da bunları nəzərə almırlar. Mütəxəssislər bu cərimələrin əsassız olduğunu deyir, hətta sürücülərə güzəşt edilməli olduğu qənaətindədirlər.
avtomobili kənara çəkmək mümkün deyilsə, yəni dayanma durmanın qadağan olduğu yerdən kənarlaşdırmaq mümkün deyilsə, həmin yerdə saxlaya bilər və belə olan halda yol hərəkəti haqqında qanunun 55-ci maddəsinin 2-ci bəndində göstərilir ki, həmin nəqliyyat vasitəsi qəza işıqlarını yandırmalıdır, eyni zamanda qəza nişanının, üst buzaq dediyimiz o qəza nişanını quraşdırmalıdır. Belə olan halda avtomobilə, yəni sürücüyə heç bir protokol tərtib edilmir, heç bir cəza tədbiri görülməməlidir. Ekspertler deyir ki, bu cərmələr elektron sistemle yazılır. Bu səbəbdən də belə problemler yaşanır. Qaldı ki, yazılan bu cərmələrin aqibətinə, Bakı Şəhər Dövlət Yol Polisindən deyildi ki, belə cərmələr araşdırılır və daha sonra onlara hüquqi qiymət verilir. Yol nəqliyyat hadisəsi baş verdikdə, nəqliyyatın fasiləsiz hərəkətini təmin etmək, sıxlığın baş verməsinin qarşısının alınması məqsədilə, nəqliyyat vasitələri hadisə baş verdikdən sonra yolun kənar hissələrinə çəkildiyi zaman məcburi olaraq dayanma durma qaydalarının pozulması nəticəsində onlara bəzən elektron qaydada xüsusi texniki vasitələr tərəfindən protokol tərtib olunur. Bu cür hallar baş verdiyi zaman vətəndaş müraciəti daxil olduqda tərəfimizdən dərhal nəzarətə götürülərək məsələyə hüquqi qiymət verilir. Qurum rəsmisi onu da bildirdi ki, belə hallarla qarşılaşanlar dərhal dp.gov.az saytına və digər elektron ünvanlara şikayət ərizəsi ilə müraciət etməlidirlər. Əgər avtomobilin həqiqətən nasazlıq səbəbindən qaydaları pozduğu sübut edilərsə, yazılan cərmələr silinir. Son cümlə düşünürəm ki, bir çox sürücülər üçün həqiqətən də müjdəli bir xəbər oldu ki, həqiqətən də avtomobilin məhz səhhətdə yaranan narahatlığa görə saxlanılması sübut edilərsə, o zaman artıq cərmə silinə bilər və belə bir ehtimal var. Buraxılışımız davam edir, hörmətli tamaşaçılar. Bakıdan, işğaldan azad edilmiş ərazilərə yeni marşrut xətti açılacaq. Bu barədə Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin sədri Ana Rızayev məlumat verib. Yaxınlarda bu barədə elanda veriləcək yeni marşrut artıq hazırlanıb deyə Ana Rızayev əlavə edib. Və təbii ki, bizim buraxılışımız davam edir, hörmətli tamaşaçılar. Qısa bir xatırlatma edək ki, 010-230-40-40 nömrəli qaynar xəttimiz sizin xidmətinizdədir. Eyni zamanda WhatsApp və Telegram ünvanlarımıza da yaza, səsli və ya video müraciət edə bilərsiniz. Yəni göndərmək kimi bir imkanınız var. Hörmətli tamaşaçılar, həmçinin siz bilirsiniz ki, proqramımız interaktivdir. Proqramımızı həmçinin İctimai Televiziya mobil əlavəsindən, İTV mobildən də izləmək imkanınız var. Xəbərimiz var, İctimai Televiziyanın YouTube səhifəsindən də hazırda canlı yayımlanır. Hörmətli tamaşaçılar, dəyərli izləyicilər, artıq bilirsiniz ki, bizim proqramı siz eyni zamanda həm də belə bizə suallar ünvanlayırsınız, eyni zamanda özünüz də bu proqramın iştirakçısına çevrilirsiniz. Çünki bizim müəyyən bir səs verməmiz var. Hər dəfə siz artıq bu səs verməyə öyrəşmisiniz. Həmin səs vermədə iştirak etmək üçün də QR koddan istifadə edərək siz də artıq proqramımızın aktiv iştirakçısına çevrilirsiniz. Bugünün sualı isə bəli. Və günümüzün sualını bir daha səsləndirmək istəyirəm. İndiki gənclər niyə gecə evlənirlər? Maddi vəziyyətə görə karyera qururlar, subaylıq, sultanlıqdır deyirlər. Bəs siz hansı variantı seçirsiniz? Səs vermədə iştirak edin və nəticəni təbii ki, sizə təqdim edəcəyik. Bu saata qədər məlumatınız oldu ki, bir sıra məqamlardan, məlumatınız oldu. Və irəliləyən dəqiqələrdə xəbəriniz olacaq ki, ...25 illik su həsrəti nə vaxt bitəcək? Qaynar xəttimizə gələn müraciətinizi ilə. 15-20 ildən artıqdır ki, burada yaşayan buranın sakiniyəm. Biz bura köçən gündən su problemidir bizdə. Təmizlikdən gələn təhlükə, yuyucu vasitələr hansı hallarda sağlamlığa zərər vurur? Heyvanlarla qeyri-insani rəftar edənlərə həm real həyatımızda, həm də sosial şəbəkələrdə tez-tez rast gəlirik. Ekspertlər hesab edir ki, özünü ifadə, özünü təsdiq etmək istəyi və digər bu kimi problemlər daxili aqressiyanın yaranmasına səbəb olur. Həmin aqressiyanın yönləndirilməsinin obyektləri ola bilir. Günel insanlar öz aqressiyalarını əşyalara, heyvanlara, hətta bəzən özlərinə qarşı belə yönəldə bilir. Dəfələrlə ətrafımızda belə bir hadisələr görmüşük ki, insanlar
ələ keçirdikləri əşyanı, Günel, öz agresiyalarını soyutmaq üçün hansısa bir tərəfə çırpırlar və bu nəyin göstəricisidir? O agresiya onların daxilində var. Bəzən isə həmin agresiya çox təəssüf ki, canlılara transformasiya olur. Əməkdaşımız Nərmin Malik qızı heyvanların saxlandığı sığınacaqların birində olub və indi hazırladığı süjeti izləyək. Küçədə insanların heyvanlara əziyyət etdiyinin, incitdiyinin şahidi oluruq. Amma heyvanların yaradılışında da yaşamaq uğrunda mübarizə var. Bəzən mənfi davranışlar onların aqressivləşməsinə səbəb olur. Yəni onların duyğu qabiliyyəti olan canlılar olduğunu anlamaq o qədər də çətin deyil. Küçə heyvanlarının bizdən görmək istədiyi isə aqressiya yox, bir qab su, yemək, biraz da sevgidir. Bu sevgidən yola çıxan Hicran Qarayeva 2 ildir ki, baxımsız küçə itləri üçün sığınacaq yaradıb. Bu it tərtərdən gəlib, itin sahibi olub, boğazında xalta izi var. Amma xəstə olduğuna görə atıblar yol kənarında qalıb və bir heyvansevər, onun 20 günümüş ki, oradaymış, ətrafda yaşayanlar Gəncə yolunda, onu gətirib bura. Bura gəlməyib, daha doğrusu klinikaya gəlmişdi. 10 gün qaldı, müalicə uzanır deyə gətirdik bura məcburən. Hicran xanım deyir, yaratdığı sığınacaqda hal-hazırda 74 it var. Ancaq heyvansevərlər tərəfindən yaralı, xəstə heyvanların gətirilməsi ilə bu say artmaqda davam edəcək. Bu itlərə sadəcə aylıq yemək üçün 1300 manatdan çox pul xərclənir. Bu vəsait ancaq heyvansevərlərin dəstəyi ilə reallaşır. Hicran Qarayeva onu da deyir ki, sahibləndiyi hər bir itin xüsusi adı var. Hamı da öz adını bilir. Nə qədər insanlar desə də ki, burada nə bilim bir sığınacaqda it necə öz adını bilər. Bax, bunun adı Uğurdu. 3 ay bundan əvvəl gəlib bura. 4 gün yağışın altında qalıb, maşın vurub. 4 gün yağışın altında qalıb, onurğası qırıqdı. Bütün həkimlər yatırılmasını istəyirdilər də. Çünki müalicəsi yoxdur doğrudan da. Necə etmək olar ki, yaşamaq istəyən birini öldürəsən. Sığınacağa yerləşdirilən heyvanların hər birinin taleyi oxşardı. İşgəncə görüb, döyülüb, incidiliblər. Bu cür hadisələrin qarşısını almaq üçün isə Milli Məclisdə qanun qəbul olunub. Heyvanlara rəhimsiz rəftar edənlər 800 manatdan 2000 manata qədər cərimə olunacaqlar. Onlar da bir canlıdır, Allahın yaratdığı heyvandır. Bu qədər. Bəs Milli Məclisdə bundan bağlı qanun qəbul olunub ki, pis rəftara görə cərimələnəcəklər. Buna necə baxırsınız? Çox gözəl baxıram, düz deyiliblər. Yaşamaq istəyirlər də, onlara dəymək olmaz, əlbəttə günahdır. İnsanlar pişiklərə, heyvanlara, itlərə yemək verir, su verir. Onları dəstəkləyirəm, onlara çox müsbət yanaşıram. Amma ki, belə pis davranmağını əlbəttə ki, heyvana, itə, pişiyə və yaxud da başqa bir heyvana ziyan vurmaq olmaz. Güclü olan zəifə əzməməlidir və heyvanlar da sevildiklərini anladıqları halda cəmiyyət üçün qorxu obyekti olmaqdan çıxırlar. Bəli, heyvanlara rəhimsiz rəftar edənlər məsuliyyətə cəlb olunacaq. Elə sujetdə Nərminin qeyd etdiyi kimi Milli Məclisdə heyvanlar aləmi haqqında qanuna dəyişikliklər olunub və biz bu mövzunu studiyamızın qonağı Millət Vəkili Tahir Rzayevlə davam edəcək. Tahir müəllim, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Çox sağ olun. Tahir müəllim, ilk olaraq qeyd edək dəyişiklikdən danışaq və bu dəyişikliyi etməyə, belə demək mümkündürsə, Milli Məclisi nə vadar etdi? Bu, bilavasitə ölkədə heyvanlara, sahibsiz heyvanlara göstərilən diqqətdən, qayğıdan irəli gəlir. Sözsüz ki, yaradılan hər bir canlı insan qayğısına, diqqətinə möhtacdır və onlara qarşı rəhmsiz olmaq düzgün deyil. Sözsüz, belə bir qanun layihəsi mövcud idi. Heyvanlar aləmi haqqında qanun layihəsi mövcuddu. Orada müəyyən qaydada heyvanlarla bu rəhimsiz davranışa görə müəyyən cərimələrin tutulması nəzərdə tutulurdu, var idi. Ancaq yeni qanun layihəsi yeni anlayışları özündə etibar eləyir və bu da bir çox məsələlərə aydınlıq gətirilir. İlk növbədə burada rəhimsiz davranışa görə, rəftara görə cərimələr iki qat artırılıb. Bu çox düzgün haldır.
Siz bilirsiniz, heyvanlara karşı rəhimsiz rəftar özündə onlara ağrı, əzab, işkəncə verilməsini, bəli, onların döyülməsini, incidilməsini, nəticədə onların şikayət olmasını, onların tələf edilməsini, digər şəxslərdə bunun aşkarisanə təbliğ olunmasını özündə etibar edirdi. Bəzən sosial şəbəkələrdə də olur, görürük bunu təbliğ. Olurdu, ancaq da çox yaxşı aldı. Bunun komersiya məqsədi ilə istifadə edilməsini, təbliğ olunmasını yeni qanunda müəyyən dərəcələri müəyyən olunur və bununla əlaqədar da cərimələr tətbiq olunur. Əvvəlki qanuna nəzərdə tutulurdu ki, bu inzibati məsuliyyət törədirdi və heyvanların şikəst olunması, tələb olunması halları 500 manat cərimə ilə müəyyən edilirdi. Ancaq indi dəyişikliyə əsasən, yeni redaksiyada verilmiş bu maddələrə əsasən, heyvanların şikəst olunmasına görə 1000 manat, 1500 manata qədər cərimə tətbiq olunur. Onların öldürülməsi, tələf edilməsinə görə 1500 manatdan 2000 manata kimi cərimə, eləcə də müəyyən hallarda şəxsiyyət nəzərə almaqla bu bir ay inzibati həbs tətbiq olunmağına nəticələnir. Bu çox düzgün haldır, çox düzgün haldır. Mən yenə deyirəm, digər bir hal var ki, bunlar təbliğ olunmamalıdır. Bizə aydındır ki, bəzən görürsən, hansısa bir heyvana əzab verilir, bu videoda çəkilir, təbliğ olunur. Və elə hallar olur ki, bunun təbliğ olunması müəyyən o rəhimsiz adamlarda bir ruh yüksəliyi, nəsə doğulu, qəddarlıq yaranır. Ki, davam etdirirlər. Davam etdirirlər və bundan da komersiya məqsədi ilə istifadə edilir. Bunu geniş yayılır. Əlbəttə, bu da nəzərdə tutulub. İnzibati xətalar məcəlləsində belə nəzərdə tutulur ki, bu hallar üçün də haradasa 800 manatdan 1000 manata kimi cərimətə bunun təbliğ olunması, yayılması və bundan bir komersiya məqsədi üçün istifadə olunması. Bu çox düzgün haldır, bilirsiniz. İndi biz görürük, son dövrlərdə bu qayğı diqqət yüksəlib. Mənim özüm də bir insan kimi öz yaşadığım ərazidə. İnanırsınız, bir də görürəm, bax qadınlar var, bir də görürəm hər gün əllərində bir zəmbil bir gətirib, orada o pişikləri yedizdirir. O itləri yedizdirir. Hər gün. Hətta maraqlanmışam, ali təhsilli qadındır bu, hüquqşünasdır. İşdən sonra gəlib, haradasa saat 8-in yarısından saat 8-də kimi olduğum həyətdə o pişikləri o yedizdirir. Elə, Tahir, bizim şirkətin həyətində də pişik var, it var ki, onlara da əməkdaşlarımız tərəfindən qayğı göstərdi. Bilirsiniz, bu qayğı çox vacibdir. Bilirsiniz, bunun indi qarşı düzə müəyyən hallarla bu artım var, sahibsiz itlər çoxalıb, pişiklər çoxalıb, digər heyvanlar çoxalıb. Bunun qarşısın müəyyən qaydalarla, qanunlarla alınmalıdır. Amma onlara əzab vermək, onları öldürmək və bunu nümayiş etdirmək insanlığa zid haldır. Bu bir rəhimsizlikdir. Burada siz bütün bu məsələləri qeyd etdiniz qanuni çərçivə yönündən. Bununla bərabər təbii ki, qanuni addımlar atılacaq. Bəs bu addımlar heyvanlara qarşı qəddarlığın azalmasında nə dərəcədə effektli olacaq? Sizin proqnozunuz necədir? Çünki bəzən bütün bu hallarla bərabər fərdi məsuliyyət də əsas rol oynayır. Sözsüz, birinci bu insanların heyvanlara münasibətindən asılıdır. Bu bir tərbiyədir. Əgər ailədə ilkin olaraq uşaqlara, heyvanlara qarşı diqqət, qayğı, tərbiyə olunursa, sözsüz ki, belə o rəhimsiz hallar, zülm, əzab müşahidə olunmayacaq. Digər tərəfdən, artıq biz müasir bir dövrdə yaşayırıq. Geniş informasiya şəbəkəsinə biz malik. Dünyada baş verən hadisələri görürük. Heyvanlara qarşı münasibəti görürük. Bu geniş maarifləndirmə tədbirləri, işləri görülməlidir. Çox geniş maarifləndirmə tədbirlə aparmalı. Və yaxşı halda ki, indi o əzab, işkəncə verilməsi halları azalıb. Əvvəllər çox idi bu. Həddindən artıq çox idi. Effekt verib. Effekt verib, əlbəttə effekt verib. Çünki bu şəxsi nümunədir. Mən bir qadının timsalında dedim, bunu siz də göstərdiniz şirkətdə. Bu nümunələr mütləq əyani şəkildə göstərilməlidir. Tahir bu nümunələrin artması üçün nəzarət mexanizmi necə həyata keçirilməlidir? Mütləq yəni, nəzarət mexanizmi olmalıdır. Bilirsiniz,
İndi müəyyən cərmələr tətbiq olunur. İnsanlar bundan bəzən ictimaiyyət narazılığını bildirir ki, niyə bu cərmələr sərtləşdirildi, bu lazım deyildi, bu insanlara bilavasitə bunların o özlərinin bu cibinə ziyandı, bunların həyat şəraitinə ziyandı. Ancaq bilin, bu qanunların tətbiq olunması məhsuliyyəti artırmaqdan örtüdür. Kimsə, indi siz burada şəhər elədiniz, göstərdiniz, lazım olmayan danacaqda gedib maşını saxlayır bir adam. Bu, onlarla adamın o nəqliyyat vasitəsində səmərəli istifadəsinin qarşısını alır. Müəyyən cədbələr qanunla tətbiq olunur. Və görürsən, ictimaiyyət deyir ki, yox, dövlət istəyir ki, vergi yükünü artırsın, ona görə belir. Nəyə görə cinayətə yol verilməlidir kimsə? Nəyə görə rəftar rəhimsiz olmalıdır? Zalimlıq, qəddarlıq təbliğ olunmalıdır? Bilirsiniz, mütləq elə bilirəm, belə hallara qarşı cərmələr daha da sərt olmalıdır. Cinayət edirsən, get məsuliyyətini daşırsan. Nə olsun ki, sən kasıbsan? Kasıb adam elə mütləq qayda qanunu pozmalıdırmı? Qayda qanunu pozmamaqdan örtü mütləq cərmələr sərtləşdirilməlidir. Hələ harda cəzalar gəldi bu siqareti ki, atırlar? Ora qanunu getməsin. Biz indi xarici ölkələrin nümunələrinə baxaq da. Elə yerlər var ki, orada küçədə bir balaca o bitkini əzməklə yüksək dərəcədə cərmələr tədbiq olunur. Hansı bir qonşusa pəncərəsindən baxır, görür orada qonşu yabanı bitki əkibsə, onun ruhuna, onun gözünə, davranışın uyğun deyil, şikayət edir, cərmə tətbiq edirlər. Deyirlər, bura gül əkdə sən bura, niyə gəlir bura qanqal əkirsən sən bura? Niyə bu mənim gözümü oxşamayan, mənim həyatımı mənalandırmayan bura sən ağac əkmirsən? Bilirsiniz, belə hallar var, onlar üçün də böyük cərmələr var. Hətta dipçəkdə olan güllərin əzilməsi üçün, onların qırılması üçün cərmələr tətbiq olunur. İctimai qınağın bu məsələdə rolunun necə olacağını düşünürsünüz? Çox vacibdir. Mən deyirəm, son dövrlərdə açığın deyək, bu ictimai qınaq xeyli səngiyib və buna bir cürə baxırlar. Amma əvvəllər axsaqqal, axbirçək nəsiyyəti var idi, öyüdü var idi. Bu adamlara bunu lazım bilmirdilər, irad tuturdular və onunla razılaşırdılar. Ancaq indi çox təəssüflər olsun ki, baxıb görürsən ki, yanında ta ki, heyvanlara zülm edilir, zalimlıq edilir. Və haradasa bir ağaç qırılır, sən münasibətini bildirsən, yanından keçən biri deyir ki, nə işan qalıb ə? Nə işan qalıb? Niyə belirirsən? Bax, bizim problemimiz budur. Müəyyən qayda laqeydlik. Bu laqeydlik olmaz. Əgər doğrudan bunu dövlət, cəmiyyət qabul eləyirsə, bu humanizmə xidmət eləyirsə, bizim özümüzün, həyatımızın mənalandırılmasına bir insan kimi davranışımıza xidmət edirsə, mütləq bu qınaq olmalıdır. Həmən təşəkkür edirik sizə ətraflı müsahibə üçün, fikirləriniz üçün. Çox sağ olun, hörmətli tamaşaçılar. Studiyamızın qonağı Milli Məclisin Aqrar Siyasət Komitəsinin sədri, millət vəkili Tahir Rzayev idi. Sağ olun. Sağ olun. Və hörmətli tamaşaçılar, biz təbii ki, davam edirik. Bakı şəhəri Qaradağ rayonu Müşfiqabad qəsəbəsində suyun verilməsində bir neçə gündür davam edən fasilə aradan qaldırılır. İri şəhərlərin Birləşmiş Su Təchizatı xidmətindən bildirilib ki, sözü gedən ərazidə axşam saatlarına qədər suyun verilməsi tam bərpa olunacaq. Magistral su xəttinin Zarat qəsəbəsində keçən hissəsində bir neçə gün öncə qəza hadisəsi baş verib. Qəza hadisəsi nəticəsində, xüsusən Müşfiqabad ərazisində suyun verilməsində fasilələr yaranıb və qəza hadisəsi borunun çökməsi nəticəsində baş verib. Artıq dünəndən etibarən qəza hadisəsi aradan qaldırılıb. Dünən axşam saatlarına doğru əhalinin 30%-nin bir hissəsinin, yəni suyla təmin olunması həyata keçirilib. Hazırda oktyabrın 10-u axşam saatlarından etibarən suyun ərazilərə əvvəlki rejimdə verilməsinin bərpa olunacağı gözlənilir.
Günel, su məsələsi təkcə Müşfiqabadda deyil, artıq bilirik ki, Bakının böyük qəsəbələrin birində Binədə də aktualdır. Paytaxt əhalinin artması, yeni evlərin tikilməsi səbəbindən buranın ərazisi daha da böyüyüb. Böyüyən ərazi ilə bərabər, təbii ki, Günel, insanların qayğıları da artıb. Atçılıq qəsəbəsinin sakinlərinin əsas narahatlığı su problemi ilə bağlıdır. Haqlıdırlar, çünki su həyatdır, həyatımızı isə sağlam yaşamalıyıq. Hələlik Atçılıq qəsəbəsinin sakinləri bundan məhrumdur. Qaynar xəttimizə daxil olan müraciəti əməkdaşımız Aysel Əliyeva araşdırıb bir gizləyək. Yazığım gəlir bu qadınlara. Beləcən gedirlər o 1 kilometr, 2 kilometr əllərində su gətirirlər bura, daşıyıb gətirirlər. Ya da ki, 5 manat, 10 manat ona xahiş edib, pul verir ki, gedin bizə su gətirir. Xəzər rayonu binaçılıq qəsəbəsində qaynar xəttimizə gələn müraciət bizi bura gətirib çıxarıb. Sakinlərin əsas problemi şirin suyun olmamasıdır. Qəsəbənin tək şirin su mənbəyi isə bu bulaqdır. Biz gedirik növbədə, məsəl ki, el olur ki, cəmaat işdən gəlir, gələndən sonra, məsəl ki, 5 dəqiqə dincəlmək əvəzinə, qonaqdır, xəstə var, ağbırçəyi var, axsaqqal var, hamı gedir növbədə o balaca, deyək ki, qablarından nə qədər dururlar ki, məsəl ki, götürsün bir qaşıq suyu gətirsin ki, qonağını yola versin. Bu, belə bir çıxmasın çox bir zulümlü gündəyik. 15-20 ildən artıqdır ki, burada yaşayan buranın sakiniyəm. Biz bura köçən gündən su problemidir bizdə. Burada su, demək olar ki, quyu suyudur. Quyular da o kanalizasiya deyirik də, o evlərin şambo qazılır. Şambo ilə 3 metr arası var, quyu ilə şambonun 3 metr arası var. Biz də üzə deyisinmişik o quyu sularından istifadə eləməyə. Şirin su ilə təmin eləsinlər. Şirin su sahədən çox əziyyət çəkir bu cəmaat. Taksi tuturlar, taksi ilə gedirik, su gətiririk. Eləsi var ki, qoca arvat da gedə bilmir, tək yaşayır, gedib gətirə bilmir. Baçoklarda su daşıyırıq. Həyətlərdə artizan quyuları qazmışıq, onların suları duzludur. Məişət əşyalarımızı çoxuyur. Paltar yuyan maşınlarımız tez-tez xarab olur, tez-tez paslanır, krantlarımız xarab olur. Belə də nə alırıqsa, hamısı tez-tez paslanır, hamısı suyun hesabına başımızı yuyuruq, saçımız tökülür. Məsələ ilə bağlı İri Şəhərlərin Birləşmiş Su Təchizatı Xidməti ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, su təchizatı sistemi mövcud olmayan ərazilərdə İri Şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətinin sifarişi ilə sistemin qurulması istiqamətində müvafiq layihə sənədləri hazırlanıb. Layihənin icrası içməli su təchizatının mövcudluğu, texniki vəziyyəti və digər amillər nəzərə alınmaqla həyata keçirilir. O cümlədən yaşayış məntəqəsində su şəbəkəsinin inşası işlərinin icrası İri Şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətinin tədbirlər planına uyğun olaraq mərhələlərlə aparılır. Su həyatdır və arzu edər ki, əhalinin ümumiyyətlə Azərbaycanda bununla bağlı heç bir qayğıları qalmasın. Amma elə bölgələrdə də su problemi aktualdır. Sabirabaddan xəbərimiz var. Burada əziyyət çəkən təkcə insanlar deyil Günel. Təbii ki, insanlarla bərabər həm də təbiətdir, ağaclardır. Növbəti sürətimiz məhz bu haqdadır. Sabirabadın iri yaşayış məntəqələrindən olan Qalağayın kəndində bir ilə yaxındır ki, su qıtlığı yaranıb. Əkin sahələri susuzluqdan quruyub, meyvə ağacları məhv olub. Hər il sahələrdən tonlarla meyvə yığıb satan təsərrüfat sahibləri çarəsiz qalıblar. 200-dən artıq bu təsərrüfatımda ağacı var. Hamımızın meyvə tingidir, calağı olmuş ağaclardır. Bir ildir bu həyətə su girmir. Dəfələrlə müraciət eləməyimizə baxmayaraq, dəfələrlə Mexaniki su paylayıcı idarəsinə Şafik Heydarova müraciət eləməyimə baxmayaraq heç bir nəticə olmayıb, ağacların quruyub gedir hamısı, heç bir meyvə götürə bilməmişəm. Bir ildə bu bağda su yoxdur. Kolxoz arxı olub Sovet dövründə, bu artdan su kəsilməyib. Bu zamanda bir ildə bu həyətə su gəlməyən hamısı bağ-bağa tələf oldu. Bir məhsul olsun, and olsun Allah-ı bala dərmədik. Bir ton üzüm vardı bu ağacda, hamısı məhv oldu, yerə töküldü susuzluqdan.
Sakinlərin sözlərinə görə əlaqədar qurumlara da müraciət ediblər. Söz verilsə də nəticəsi olmayıb. Məsələ ilə bağlı Sabirabad Su Meliorasiya Sistemləri İdarəsi ilə əlaqə saxladıq. Bildirildi ki, kəndin əsas su mənbəyi Saatlı rayon ərazisindən keçən Hüsü Hacıyev kanalıdır. Yay suvarma dövründə Araz çayından kanala gələn su istənilən səviyyədə olmadığından çətinlik yaranır. Artıq suvarma dövrü başa çatıb, növbəti ilin yaz əkninə hazırlıq gedir. Hazırda kanalda suyu qənaətbəxş saymaq olar. Qalağan kəndində əsas bir kanal var, İskəndər Arxı deyilən kanal var. Həmin kanalın altında müəyyən qədər həyat yanların çətinliyi var. Ondan ötürü də biz orada səviyyə qaldırıcı, Hüsacev kanalının daxilində səviyyə qaldırıcı qurğu quraşdırmışıq və bu qurğudan nəzərdə tutulub ki, bundan sonra hər həftə ərzində 2 gün, 2 sutka həmin kanala su verilsin. Şöbə rəisi onu da bildirdi ki, su təminatı idarə tərəfindən yerinə yetiriləcək və əhalinin suya olan tələbatı ödəniləcək. Günələrə dünyada da su ilə bağlı olan məsələlər kifayət qədər aktualdır. Beynəlxalq Resurslar paneli qeyd edir ki, Avropa dövlətləri səmərəsiz sayılan layihələrə, misal üçün su bəndlərinə, kanal, su kəmərlərinə investisiya qoymağa meyillidirlər. Bu mega layihələr isə nə ekoloji cəhətdən davamlı, nə də iqtisadi cəhətdən etibarlıdır. Elmi panelə görə isə iqtisadi böyümə ilə sudan istifadə etmək arasında bağlılığı aradan qaldırılmasının ən səmərəli yolu holistik su idarə etmə planlamasının hazırlanmasıdır. Bu planlar nədən ibarətdir? Günel, geniş tamaşaçı auditoriyasına. Təbii ki, suyun mənbədən bölüşdürülməsi, tənzimlənməsi, yenidən istifadəsi və ətraf mühitə qaytarılması kimi bütün su dövranını özündə əks etdirməlidir. Elə bu günlərdə küçəyə zibil atılmasına görə cərimələr müəyyən edildi və təbii ki, bütün bunlar paytaxtımızın gözəlləşməsinə, daha sağlam mühitin yaranmasına səbəb olacaq. Əlbəttə, həmin tullantıları atmağa zibil kutuları olmalıdır. Paytaxtda görürük ki, vəziyyət bu məqamda kifayət qədər ürək açandır. Yəni, küçələrdə, mərkəzi küçələrdə, gəzdiyimiz heç də mərkəzi olmayan küçələrdə Bəs belə. Bəs Bakı ətrafı qəsəbələrdə? Bakı ətrafı qəsəbələrdə vəziyyət necədir? Bunu qaynar xəttimizə gələn müraciət əsasında araşdırmışıq. Maştağa qəsəbəsində bura zibil atma yazısına məhəl qoyan yoxdur. Sakinlərin sözlərinə görə burada əvvəl zibil qutuları olub, lakin 2-3 gün olar ki, həmən qutular buradan götürülüb. Yaranan mənzərə isə bax budur. Mənzərəni gördünüz. Ətrafa yayılan üfunət qoxusunu da təsəvvür etmək yəqin ki, heç də çətin olmaz. Zibil qutuları olmasa belə, Gülçülük safxozunun sakinləri zibillərini elə bu əraziyə atmağa davam edirlər. Bu yoldan istifadə edən vətəndaşlar isə yığılıb qalan bu cür zibil topasından şikayətçidirlər. Zibildən bax, belə, heç belə yer olmur. Gətirirlər çol, çoz, odun, ocaq, belə yığırlar oraya. İtlər yığışır, ona qədər yeçə-yeçə itlərdir. Sürsümü yatırlar, it gətirir mənim qapımın ağzında sürsümü yer. Çölə çıxırıq buradan cumur üstümüzə, məktəbə gedən uşaqların üstünə cumur. Burada iyidən yaşaya bilmirik. Nə bu yay günü biz pəncərəni açıb qoya bilmirik, nə qapıda otura bilmirik. Bu ərazidə bir zibil qutuları yoxdur. Vəziyyət pisdir. İnanırsa, inanırlar. Elə Məhəmmədə olur, itlər burada dolu olur. Hamısı uşaq keçə bilmir, böyük keçə bilmir buradan. Yağış olanda buradan keçmək olmur, üfunətdən keçmək olmur. Sakinlər deyir, heç kəsin bu ərazidən xəbəri yoxdur. Yolun qırağında yığılıb qalan zibil topasından başqa, yolun vəziyyəti də onları narahat edir. Skora zəng gəlirsən, yolu özünüz görürsünüz. Hələ tezdən bir balıca yağış yağmağına, oradan onu görürsünüz də maşın keçəmir. Skora zəng gəlirsən, gələk biz 2 kilometr gələk ki, skoranın qabağına ki, skoranı biz aparaq evə. Bu yolu özümüz, öz zibimizin vəsaiti ilə düzəltmişik. Kim düzəldi bu yolu? Odrada indi kesin bir 50 metr arxaya özünüz baxın görünətə, nə gündədir. Gedin qabaqlara baxın görün, hamısı çala çökək. Zibil qutularının olmaması ilə bağlı Sabuncu rayon Kommunal Təsərrüfatı İdarəsinə sorğu ünvanladıq. Bildirildi ki, Gülçülük safxozunda bərk məişət tullantılarının toplanması üçün yerləşdirilmiş konteynerlər həmin ərazidə yaşayan vətəndaşların dəfələrlə kütləvi narazılığı və Sabuncu rayon icra hakimiyyətinə, Kommunal Təsərrüfatı İdarəsinə kollektiv müraciəti səbəbindən götürülüb.
Zibillərini ilə bu əraziyə atmaqda davam edən sakinlərin yaratdığı antisanitar vəziyyət aradan qaldırılıb. Ərazidəki vəziyyət nəzarətdə saxlanılır. Həmçinin qurumdan bildirildi ki, sakinlər ortaq qərara gəlib yer təyin etdikdən sonra əraziyə zibil konteynerləri gətiriləcək. Yol problemi ilə bağlı isə Maştağa bələdiyyəsindən şifahi olaraq bildirildi ki, əraziyə baxış keçiriləndən sonra müvafiq tədbirlər görüləcək. Yenir, burada bəli, dünyadan olan çox önəmli və maraqlı bir məqamı qeyd edək. Yaponiyanın maraq üçün bəli, qeyd edək, bəli, buyurun. Yaponiyanın cənubunda yerləşən Kamikatsu şəhərində sıfır tullantı qəsəbəsi belə mövcuddur. Küçələrində zibil maşınları və zibil qutuları, Günel, təsəvvür edirsiniz, heç yoxdur, ümumiyyətlə yoxdur və onları görə bilməzsiniz. Çünki bu kiçik şəhər 2003-cü ildən bəri dünyaya sıfır tullantı layihəsi ilə, belə deyək də, özünü tanıtmağa Anar, çalışır. İndi tamaşaçılarımızda bir sual yaranar ki, bəs bu insanların evində heç mi zibil olmur? Təbii ki, onların evlərində müxtəlif tullantılar olur. Ancaq Günel, baxın, onlar hansı addım atırlar? Onlar həmin tullantıları, yəni intizamına baxın Yaponların, 45 kateqoriyaya bölür və sonradan təkrar emal mərkəzinə aparırlar. Və həmin məhsullar içərisində, hörmətli tamaşaçılar, bunu xüsusi olaraq qeyd etmək istəyirəm ki, plastiklərin adı belə çəkilmir. Çünki bu şəhər ümumiyyətlə plastikdən istifadə etmir və istifadə sıfıra bərabərdir. Hətta bunun üçün onlara müəyyən mükafatlar da verilir. Maraqlı xəbər idi bu da, sizinlə paylaşmaq istədik. Və təbii ki, ətraf mühitin təmizliyi evimizə də ayaq açır. Yəni, təmizliyi həyat, bəli, həyat tərzinə çevrilir. Və çevrilməlidir də. Amma bəzən xanımlar təmizlik məsələsinə gərəyindən çox ciddi yanaşırlar, belə demək olarsa. Gündəlik məişət həyatımızın birisinə çevrilmiş kimyəvi təmizlik vasitələrindən danışacağıq. Daha doğrusu, bəli, onların insan orqanizminə olan təsirindən mövzunu əməkdaşımız Jalə Mirzəyevə davam etdirəcək. Məişətdə, gündəlik sosial həyatımızda qap şampunlarından tutmuş yuyucu tozlara, ağardıcılardan xlor məhsullarına qədər bu vasitələrdən istifadə qaçınılmazdır. Bəs onlardan düzgün istifadə edilmədiyi hallarda ciddi təhlükələr yarada biləcəyini bilirikmi? Bir dəfə olub, mənim yoldaşımda da, onda oldu, bir skorya zəng eləbiz. Mən özüm restoran sistemində işləyirəm. Orada da, məsələn, Çində gətirilər, mayələr gətirilər. O mayələrdən də çoxlu ximikat qatılır. O görsə ki, əllərin üzdə allergiya verməyir. Xeyr, ürək bulanma, baş gicəllənmə olmuyor, amma allergiya olub. Xeyr, belə bir hallar baş verməyib, mən rastlaşmamışam. Mən daha çox maye formasında olan təmizlik vasitələrindən istifadə edərkən, kəskin qoxusuna görə baş ağrısı, ürək bulanma kimi hallardan qarşılaşıram. Hər bir təmizləyici vasitənin tərkibi fərqli olduğundan onların birlikdə istifadəsi təhlükə yaradır. Bu da öz növbəsində dəri və tənəffüs yolları xəstəliklərinin yaranma ehtimalını artırır. Evdar xanımlarda və müxtəlif peşə sahibləri var ki, onlar hansı şey kimyəvi maddə ilə daha çox təmasda olurlar. Onlarda allergik təmas dermatiti, yəni kontakt allergik dermatit xəstəliyi yaranır və bundan əlavə tənəffüs yollarına isə allergik asma və yaxud da bronxial asmaya meyilli xəstələrdə hər hansı kimyəvi maddənin təsirindən onlarda asma tutmaları və yaxud da boğulmalara qədər gətirib çıxara bilər. Bu kimi hallardan qorunmaq üçün əlcək, maska və digər qoruyucu vasitələrdən istifadə etmək, təmizləyici vasitələrin istifadə qaydasını bilmək, bununla yanaşı otağı mütəmadi olaraq havalandırmaq vacibdir. Özüm belə bir halın şahidi olmuşdum. Bu yaxınlarda bir neçə vasitəni qarışdırıb istifadə etdi və nəticədə təcili yardıma müraciət etdi. Allergik reaksiya olub yəqin ki, onunla bağlı. Bəli. Yəni, təcili yardım vaxtında gəlməsəydi, heç də yəni nəticəsi yaxşı olmazdı. Zaqatala və Balakən rayonlarında isə
sakinleri tənqə gətirən belə deyək, böcəklərdir. İnsanlar onların əlindən necə deyərlər yatmağa da qorxur. Zərər vericilər sakinlərin evlərində, yorğan döşəklərində, çantalarındadır. Bir sözlə onlar hər yerdədir. Hətta təsərrüfat işçiləri hektarlarla əkin sahələrində əkdiyini biçə bilmir. Özləri balaca olsalar da böyük problemlərə gətirir. Problemləri kifayət qədər böyükdür. Bölgə müxbirimiz elə məhz o problemlərdən xəbər verir. Qəhvəyi mərmər bəyğacığı ötən ilə kimi Zaqtalanın Danaçı, Lahıç, Aran kəndlərində müşahidə olunursa, artıq son günlər Dağatəy kəndləri yaşayış məntəqələrində bürüməkdədir. Həmin yaşayış məntəqələrindən biri də Pərzivan kəndidir. Sakinlər deyir, böcəklərin əlindən təngə gəlmişik, qapı pəncərə də aça bilmirik. Amma yenə də zərər vericilər içəri girməyin bir yolunu tapır. Çarəsiz qalan sakinlər böcəklərdən qurtulmaq üçün müxtəlif üsulları əl atmalı olurlar. Gecə yatmağa da qorxuruq biz. Ağzımıza girər, burnumuza girər, qulağımıza da girir. Süpürgə ilə daha süpürüb qutara bilmirik. Toz soranla soruruq biz onları, turlayırıq aparıb. Gündə 2-3 dəfə. Gecə, gündüz gəlir. Evlərin divarları, evin içi, fərdələrin içi doludur. Yeməyə, içməyə, suyun içinə, yorğan döşəyin arasında olur. Yəni, bunları biz gündə 3 dəfə, 4 dəfə də təmizləyirik. Yəni, əmələ gəlmir təmizləməqla. Basqın var, özdə dəhşət, la pis vəziyyətdə. Sakinlər deyir, zərər vericilər həyət bacalardakı yaşıl yarpaqlı ağacları da məhv edir. Kənddəki meyvəçilik və çayçılıq elmi tədqiqat institutunun Zaqatala dayaq məntəqəsində də vəziyyət ürək açan deyil. Ərazidə dəfələrlə dərmanlama işləri aparılıb, aldadıcı tələlər qoyulsa da faydası olmayıb. Təsərrüfatda yetişdirilən qoz, fındıq, şabalt və çox sayda bitkilər böcəklərin qurbanına çevrilib. 62 hektar ərazidir, ondan 16 hektarı məhsuldar fındıq bağıdır, yeni salınmış bağlarımız da var. Ümumiyyətlə, bu il çoxalıb, mərmər bağacı böcəyi çoxalıb, hal-hazırda ziyan verir. Nəinki fındığa, sabah bir gün taxıl sahələrinə də bu ziyan verəcək. Analoji vəziyyət Balakəndə də müşahidə edilir. Balakənd Zaqatala Regional Bitki Mühafizə Mərkəzindən bildirildi ki, hazırda böcəklərin aktiv faza dövrüdür. Onlar özlərinə daha isti və münbit qışlama yerlər axtarır. Kimyəvi mübarizə olaraq bağlarda, meyvə bağlarında, qoz bağlarında kütləvi tədbirlərə başlamışıq. Zaqtala rayonu ərazisində 50 hektara qədər ərazidə kimyəvi mübarizə aparılıb. Balakənd rayonu ərazisində artıq 70 hektara yaxın ərazidə kimyəvi mübarizə tədbirləri aparılmışdır. Evlərdə yaşayış olan ərazilərdə kimyəvi mübarizə tədbirlərini həyata keçirmək mümkün olmadığına görə daha çox biz maarifləndirməyə, mexaniki mübarizəyə və biokimyəvi üsulla mübarizəyə üstünlük veririk. Qeyd edək ki, zərər vericilər kənd təsərrüfatı bitkilərinin, xüsusən də fındıq, qarğıdalı, tumlu və çəyirdəkli meyvələrin məhsuldarlığını əhəmiyyətli dərəcədə aşağı salaraq 90%-ə qədər itkiyə səbəb ola bilir. Regional Bitki Mühafizə Mərkəzi vətəndaşlara xəbərdarlıq edib ki, zərər vericilərin olduğu sahələrdən evə qayıdarkən mütləq üst başlarına fikir versinlər, əl çantaları yaxud digər vasitələrdən istifadə edərkən onları yoxlasınlar. Evlərinə qayıdarkən diqqətli olsunlar deyəndə ki, artıq evlərinə qədər gəlib çatıb adam deyir, yatmağa belə ehtiyat edirəm. Yəni, artıq gərgin mübarizə gedir bölgələrimizdə böcəklərlə. Günel, biz isə digər məqamlara keçid alırıq və qısa bir xatırlatma edək ki, 010-230-4040 nömrəli qaynar xəttimizə zəng vurub, müraciətlərinizi edə bilərsiniz. Hörmətli tamaşaçılar, artıq digər məqamı da bilirsiniz. Eyni zamanda bizim WhatsApp və Telegram ünvanlarına da yaza, səsli və ya video mesaj göndərmək imkanınız da var. Və xəbəriniz var ki, verilişimiz interaktivdir. Proqramımızı həmçinin İctimai Televiziyanın mobil əlavəsindən ITV Mobile-dan da izləmək imkanınız var, xəbərimiz var. İctimai Televiziyanın YouTube səhifəsində də hazırda canlı yayımlanır. Hər verilişdə sizə ənənəvi olaraq sualımız olur və bu sual səslənəndən sonra səs vermədə iştirak etmək üçün QR koddan istifadə etmək imkanınız da var. Və elə sualımızı səsləndirmək istəyirəm. İndiki gənclər niyə geç evlənir? Maddi vəziyyətə görə kariyerə qururlar və yaxud da subaylıq sultanlıqdır.
deyirlər. Proqramımızın sonunda təbii ki, nəticələrlə bağlı sizə məlumat verəcək və qarşıdakı dəqiqələrdə xəbəriniz olacaq ki, gecə yatmağa da qorxuruq biz. Ağzımıza girer, burnumuza girer, kulağımıza da girir. Zaqatala və Balakənə kütləvi böcək hücumu. Məlumatlarınız, bank hesablarınız uğurlana bilər. İctimai yerlərdə açıq Wi-Fi istifadəsi zamanı ehtiyatlı olun. Wi-Fi-nin istifadəsi ilə bağlı xəbər dərhal diqqətimi çəkdi. Kifayət qədər maraqlı sujetimiz olacaq. Bir qədər sonra ətraflı məlumat verəcəyik təbii ki. Günel, ötən proqramımızda biz tələbələr üçün güzəşli kartlar haqqında məlumat vermişdik. Vahid tələbə kartlarının tədbiqinin oktyabrın 15-dən başlanılacağını demişdik. Kartların universitetlərdə mərhələli şəkildə verilməsi planlaşdırılır. Eyni zamanda bu kart tələbələr üçün xüsusi endirimləri, müxtəlif sahələrdə isə rahat istifadəni nəzərdə tutur. Hətta gələcəkdə bu nəqliyyat, sosial və digər xidmətlərə də şamil olunacaq. Oktyabrın 15-dən gördüyünüz bu ənənəvi tələbə kartları tələbə güzəş kartları ilə əvəzlənəcək. Hazırda bəzi tələbələrə verilsə də, təxminən bir həftədən sonra əksər tələbələrə verilməsi nəzərdə tutulub. Yeni kartlara keçid ediləcəyi xəbərinə tələbələr müsbət münasibət bildirirlər. Hesab edirlər ki, belə kartlar tələbələr üçün hər yerdə çox gərəklidir. Bunun yaradılmasını əslində çox istəyirəm. Çünki hal-hazırda, məsələn, rayondan gələn tələbələr üçün xərclər olduqca çoxdur. Və buna görə də bu tələbə kartları harada keçərli olsun? Məsələn, mənim fikrimə görə nəqliyyatda, kitab mağazalarında, geyim mağazalarında, bir çox geyim mağazalarında olsun ki, yəni xərcləri azaltmaq üçün əsasən nəqliyyatda olmasını çox istərdim. Hər hansı bir restorana gedəndə və yaxud da hər hansı bir deyilənə görə yol pullarına da görə endirim olunacaq. Yəni güzəştlər olmaq daha yaxşı tələbələr üçün. Əhəmiyyətlidir əslində. Çünki mən məsələn özüm Sumqayıtda qaldım. Sumqayıtdan bura gediş-gəlişdə zaten yol pulu çox çıxır. Üstünə üstlük məsələn gecdə çıxıram dərslərdən, qida olsun, məsələn geyim ehtiyacları bunlara endirim edilməsi məncə yaxşıdır yəni. Ekspertlər hesab edirlər ki, tələbələr üçün nəzərdə tutulan bu güzəş kartları həm də bütün dünyada məşhur olan universal kartlara ekvivalent ola bilər. Tələbələr həmin güzəş kartlarından həm debet kartı kimi, həm tələbə kartı kimi, yəni tələbə bileti kimi, eləcə də universitetlərə müəyyən turniketlər və yaxud da müəyyən belə deyə də şəxslərə göstərmək üçün, yəni keçid kartı kimi istifadə edə biləcəklər. Müəyyən mağazalarda bu kitab mağazaları ola bilər, geyim mağazaları ola bilər, ərzaq mağazaları ola bilər, muzeylər ola bilər, teatrlar ola bilər. Bura biz hətta ictimai nəqliyyatı əlavə edə bilərik. Bunların bəzilərindən pulsuz, bəzilərinə isə güzəştlər formasında istifadə edəcək. Yaxın günlərdə aktiv olacaq güzəş kartlardan 11 universitetə əhatə etməsi nəzərdə tutulub. Tələbələr üçün kifayət qədər sevindirici olan bu xəbəri studiyamızın qonağı, Təhsilin İnkişafı Fondunun İdarə Heyətinin sədri müavini xanım Daşdəmirova ilə müzakirə edəcək. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Sujeti də izlədiniz. İlk olaraq tələbə kartları əldə etməklə nə qazanacaq? Bu barədə məlumat verək. İlk növbədə dəvət etdiyiniz üçün təşəkkür edirəm. Bütün izləyicilərə salamlayıram. Daha öncə qeyd edildiyi kimi bizim kartımız Tələbə Plus kartı həm debet kartını, bank kartı kimi istifadə oluna biləcək, həm universitetlərə giriş-çıxış kartıdır. Həmçinin də digər tələbələr üçün imtiyazlar, müəyyən kəşbəklər, müəyyən belə deyim, kampaniyaların keçirdiyi bir kart olacaq. Bir neçə funksiyanı özündə birləşdirir. Burada başqa məqamlar da var, çox maraqlı məqamlardır. Sosial, yəni sahələrin olduğu bildirilir. Bəs bu sosial sahələr özündə nəyi ehtiva edir? Konkret olaraq hansı sahələrdir? Misal üçün, kart harada keçərli olacaq? Kart bank kartı kimi hər bir yerdə ödəniş kartı kimi keçərli olacaq. Amma bununla yanaşı məhz tələbələr üçün nəzərdə tutulmuş imtiyazlardan, endirimlərdən bu kartın istifadəsi ilə əldə etmək olacaq. Hal-hazırda da bu yaxınlarda bir çox bizim yeni belə deyim, üstünlüklərimiz elan olunacaq ictimaiyyətə və digər belə deyim, təbəqələrdən olmayan imtiyazlar, digər kartlarda olmayan imtiyazlar məhz tələbələr üçün burada olacaq. Burada tələbələrin də qeyd etdiyi kimi geyim mağazalarında tələbələrin ən çox maraq göstərdiyi kafe şoplardır, restoranlardır, hətta
apteklerdir, supermarket şəbəkələrində də əldə edə biləcəklər. Yəni buna qədər heç bir kartda bu imtiyazlar yox idi anladığımız qədər ilə tələbələr üçün, doğrudur mu? Müxtəlif kartlarda bəli imtiyazlar var idi, amma məhz tələbələr üçün və həm tələbələr üçün bəli bir neçə funksiyanı özündə birləşdirən kart yox idi. İndi burada maraq doğuran bir məqam təbii ki bu kartların faizi ilə bağlıdır ki, neçə faiz güzəşt əldə edə biləcək tələbələr? Məsələn nəqliyyatda. O müxtəlif kateqoriyalar üzrə müxtəlif olacaq və bəzən də belə deyim də biz bu kartı bir dəfə istehsal etməkdə buraxmaqla yetinməyəcək. Bunu daim müəyyən kampaniyalar, müəyyən indirimlər keçəcək, ona görə fərqlənəcək. Burada bu prosesin artıq mərhələli şəkildə həyata keçiriləcəyindən bəhs etdi, süjetdə də izlədik, həm də xəbərdən də bunu bilirdik. Demək 17 təhsil müəssisəsindən söhbət açılır ilkin mərhələdə. Burada başqa bir maraqlı məqam var ki, nəyə görə ilkin mərhələdə, məsəl üçün 17 təhsil müəssisəsi, bu təhsil müəssisələrin özləri hansı meyarlara görə seçilib, bu maraqlıdır. Çox maraqlı məqamı bir toxundunuz. Təhsilin İnkişaf Fondu Elm və Təhsil Nazirliyinin tabeli qurumu olduğu üçün ilkin mərhələdə biz Elm və Təhsil Nazirliyinin tabeli universitetlərində bu layihəni başladıq. Amma daha öncə də çıxışlarda qeyd edildiyi kimi biz bura limit qoymuruq. Hər hansı bir özəl universitetlər və ya bu Təhsil Nazirliyinin tabi olmayan universitetlər müraciət edərsə biz asanlıqla bu layihəyə qoşa bilərik. Universitetin özünün müraciəti əsasında. Və qeyd etmək istərdim ki, artıq biz bir ona yaxın müraciət əldə etmişik və onlar daxil olmuşdur və onların hazırda layihəyə qoşulması prosesinə başlanılmışdır. Bəs bu tələbə kartlarının müddəti nə qədərdir? Yəni tələbələrimizə də maraqlıdır ki, bunların müddəti nə qədərdir? İlk olaraq qeyd etmək istədim, bu tələbə kart tələbələr tam olaraq pulsuz verilir. Heç bir xidmət haqqı orada nəzərdə tutulmur. Hətta sizin müddət isə onların təhsil aldığı dövrdən asılıdır. Tələbəlik illərinə əhatə edəcək. Bəli, tələbə biz dedikdə əyani və qiyabi təhsil almasına asılı olmayaraq bakalavr, magistr, doktorantura bütün mərhələ təhsil pilləsinin bütün mərhələlərini əhatə edəcək və yalnız şərtimiz Azərbaycan Respublikasının belə deyim də daxilində olan universitetdə təhsil almasıdır. Regionlarda təhsil alan tələbələr. Bəli, bəli, əlbəttə ki. Yəni bütün bu məqamlarla bağlı görürük ki, kifayət qədər imtiyazlar olacaq. Hansı müddətə artıq bu güzəşt kartlarının belə deyək də ilkin mərhələ Mərhələdə 17 universitetdən bəhs edildi. Yəni, növbəti mərhələdə ümumiyyətlə bütün universitetlərin yekunlaşdırılması prosesi, yəni bu kartlarla təmin olunması prosesi nə zamana kimi yekunlaşacaq? Daha öncə qeyd edildiyi kimi, burada ilkin mərhələcin 150-170 min tələbənin olması nəzərdə bu yetərincə böyük bir miqyasdır. Və ona görə də biz mərhələ şəkildə ilkin olaraq Bakı və regionlarda bunu başlayırıq və oktyabrın sonuna kimi tamamlanması nəzərdə tutulur. Artıq sonra isə digər universitetlərdə proses olaraq nəzərdə tuturuq ki, bu yanvar ayına kimi tamamlanacaq. Təşəkkür edirik sizə ətraflı müsahibə üçün. Düşünürük ki, tələbələrimiz üçün də kifayət qədər maraqlı, faydalı məqamlar oldu. Və təbii ki, hörmətli tamaşaçılar, günün sualı ilə sizə müraciət etmişdik ki, indiki gənclər niyə gec evlənir? Maddi vəziyyətə görə kariyera qururlar, subaylıq, sultanlıqdır. Variantı da vardı təbii ki. Və artıq nəticələrlə bağlı sizə məlumat vermək istəyirik. Belə ki, maddi vəziyyətə görə deyənlər 72% təşkil edir, kariyera qururam deyənlər 14%. Elə subaylıq sultanlıqdır deyənlər də 14%-dir. Yəsən, sən də 14%-in içində sən olar. Siz artıq bu məqamı veriliş çərçivəsində qeyd etdiniz. Ən optimal variant nədir? Siz qeyd etdiniz ki, bu çox fərdi məsələdir və hər bir fərdi halın təbii ki, fərdi təftişi olmalıdır. Eyni zamanda bu hər bir insanın fərdi seçimidir deyə düşünürəm. Mənim mövqeyimi öyrənəcəksiniz demişdiniz. Proqramın ortasında. Demək, hörmətli tamaşaçılar, siz bilirsiniz ki, bizim qaynar xəttimiz fəaliyyət göstərir. 010-230-40-40 sosial yönümlü məsələlər, bizim proqramımızın profilinə uyğun məsələlərlə bağlı bizə müraciətlərinizi edə bilərsiniz. Biz həmin müraciətləri diqqətlə araşdırırıq və ola bilər ki, müəyyən bir müddət ərzində hərlik sizə geri dönüş edilməyib. Bu, o demək deyil ki, sizin həmin məqama, məsələnizə baxılmayıb. Bütün məsələlər təftiş olunur və proqramımızın profilinə uyğun məqamlarla bağlı sizinlə əlaqə saxlanılacaq.
010-230-40-40 nömrəli qaynar xəttimiz sizin xidmətinizdədir. Bizim üçün isə ayrılan efir vaxtı burada bitir, hörmətli tamaşaçılar. Və sabah təbii ki həmkarlarımız Aysel Məmmədli və Aydın İsmailov sizə xəbərimiz var deyəcəklər. İctimai televiziyanı izləyin, çünki bir qədər sonra İTV Xəbər efirdə olacaq. Ölkədə və dünyada baş verən ən son xəbərlərdən məlumatlı olacaqsınız. Biz izlədiyiniz üçün təşəkkür edirik sizə. Görüşənə dək.